başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Meyxanaçı Ağamirzə Məmmədov həmkarı Ağa Kərimin səhhətindən danışıb. Meyxanaçı baş mövsümü proqramına qonaq olub. O, insult keçirən meyxanaçının vəziyyətinin pis olduğunu söyləyib. Ağa Kərim pisdir. Bizə dua etmək, Allahdan ona şəfa diləmək qalıb. Onun yanına gedib gələndə çox pis oluram. Övladlarımı aparıram ki, gedin halını soruşun gəlin. Özüm də oturub maşında gözləyirəm. Ürəyim kövrəkdə, onu elə görə bilmirəm. Qeyd edək ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb.